Tahir İmanov kimdir? Tahir Qorxmaz oğlu İmanov. Komediya aktyoru, ssenarist, rejissor. Planet Paliniz Bakı, Keven komandasının keçmiş üzvü. Planet Paliniz Bakı Keven teatrının bədii rəhbəri. Azərbaycanın əməkdar artisti 2011-ci ildə bu adı layiq görülmüşdür. Bu kimi məlumatlar üçün kanalımıza abunə olun. İndi isə keçək ətraflı məlumata. Fird İmanov 12 dekabr 1974-cü ildə Bakı şəhərində anadan olub. 1981-1991-ci illərdə Bakı şəhərində 189 saylı məktəbdə təhsil alıb. 1991-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinə qəbul olunub və 1996-cı ildə həmin universiteti bitirib. İxtisasca iqtisadçıdır. 1991-2001-ci illərdə Planet Panizbakov kvadron komandasının üzvü olub. 92-ci ildə Kevin çempionu, 1995-ci ildə Kevin Yay kuboxunun sahibi və 2000-ci ildə Kevin əsrin çempionu olmuşdur. 2001-ci ildə Planet Panizbakhov Kevin teatrını yaradıb. Hazırda həmin teatrın bədii rəhbəri, rejisoru və aktyorudur. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, iqtisad elmləri doktoru, professor Qoxmaz İmanovun oğludur. Azərbaycanın əməkdar artisti, aktyor Cavad İmanovun qardaşıdır. Azərbaycanın xalq artisti bəstəkar Süleyman Ələsgərovun nəvəsidir. Azərbaycan Respublikasının əməkdar artisti və Tərəqqi medalı ilə təltif olunmuşdur. Və sonda kanalımıza abunə olmağa və videonu bəyənməyi unutmayın.